Bir neçə gündən sonra pensiyaların indeksləşdirilməsi həyata keçiriləcək. Pensiyaların indeksləşdirilərək artırılması yanvar ayından hesablanacaq və bu ayın artımı gələn ayın artımı ilə birlikdə ödəniləcək. Bəs bu ilin yanvar ayında pensiyaya çıxanların da pensiya məbləğləri artılacaq mı? Sosial şəbəkə vasitəsilə bizim ünvanlanan sualların birini də məhz budur deyə Vüqar Bayramov öz Facebook hesabında qeyd edib. Əmək pensiyaları haqqında qanun əsasən bütün növ əmək pensiyaları əvvəlki ildə orta aylıq maaşdakı artım faizinə indeksasiya olunaraq artırılır. Ötən il yekun əmək haqqartımının 11 faizə yaxın olacağı gözlənilir. Bununla yanaşı bəzi vətəndaşlarımız yanvar ayı ərzində pensiyaya çıxıblar və artıq onlar da pensiyalıdır. Qanunvericiliyə əsasən indeksləşdirilmə əvvəlki ilin göstəricilərinə uyğunlaşdırıldığına görə 2023-cü ilin dekabrın 31-i daxil olmaqla ötən il pensiya hüquququna bütün vətəndaşların pensiyaları artırılacaq. Belə ki, orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 2024-cü il yanvarın 1-inə deyə təyin edilmiş əmək pensiyalarının sığorta hissəsi qulluq staşına görə əmək pensiyasına əlavələr təyin edilmiş, əmək pensiyalılarına münasibətdə Həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğ artırılır. Bu isə o deməkdir ki, yanvar ayında pensiya hüququ qazanan pensiyakarlarımızın pensiya məbləğləri gələn ilin əvvəlinə indeksləşdirilərək artırılacaq. Bütövlükdə bu il ərzində pensiya çıxan vətəndaşlarımızın pensiyası 2025-ci ildə indeksləşdiriləcək. O zaman bu il ərzindəki orta aylıq əmək haqqındaki artım faizi nəzərə alınmaqla Artımlar həyata keçiriləcək. Bu ilki indeksləndirilmə isə bu ilin yanvar ayının 1-inədək pensiya hüququ qazananlara şamil olunacaq, deyə Vüqar Bayramov qeyd edib.